Telefonda PUBG oynadığınız zaman bu formada səs gəlirsə, və dəhşət dərəcədə donursa bu videomuzu diqqətlə izləyin. Bəli, bu videomuzda sizlərə əslində GFX Tool kimi PUBG-ni sürətləndirmək və qrafik ayarları üçün super bir proqram göstərəcəm. Sadəcə videomuzun əvvəllərində başqa ayarları göstərək, bunları edək ki, yükləyəcəyimiz bu proqramda bizim telefonumuzda işə yarasın. Ona görə də gəlin birinci lazımlı və vacib telefon ayarlarımızı göstərək. Bəli, ilkin olaraq telefonda arxa planda işləyən proqramları və funksiyaları deaktiv etməlisiniz. Gəlin elə sürətli şəkildə göstərim. Telefonunuzda ayarlara daxil olursunuz və biraz aşağı sürüşdürdükdən sonra burada uygulamalar, yəni proqramlar bölümü var. Buradan izinlər bölümünə keçid edirsiniz. Yəni ən aşağıdan üstdəkidir. Daha sonra burada arka plan otomatik başlatma bölümünə girirsiniz. Bu bölüm çox vacibdir. Yəni PUBG-də araya droplar girirsə, durduğu yerdə donmalar başlayırsa, səbəbi elə buna görədir. Baxın, gördüyünüz kimi arxa planda lazımsız proqramlar hamısı açıqdır. Bu zamanda PUBG-də donmaların olması normaldır. Burada istifadə etmədiyiniz proqramları bağlayın. Misal üçün Instagramdır, TikTokdur və yaxud da WhatsApp biznesdir. Mən bunları bağladım. Normal WhatsApp-ı açıq saxlayıram ki, mənə vacib bildirişlər falan gələ bilər. Hər daim arxa planda işləməsi keyfiyyətli ola bilər. Yəni vacib bildiyiniz hər dəqiqə sizə mesaj falan vacib olan proqramları aça bilərsiniz. Məndə yalnız WhatsApp var idi. Başqa heç bir proqram yoxdur. Yəni Telegram falan vacibdirsə, hər hansı bir mesaj alırsınızsa hər dəqiqə açmağınız, açıq saxlamağınız tövsiyə olunur. Və bundan sonra gəlin yenə ayarlarımızın ana səhifəsinə qayıdaq və buradan pil bölümünə klik edək. Daha sonra burada baxın, Paranıyor bölümündə qırmızı gələcək sizdə. Məndə indi göy rəng gəldi. Burada qırmızı gəlsə bunu optimizə edin. Düzdür, ekranınızın işığını falan azaldıb edəcək bu sizin üçün. Onları bu formada buradan seçimin geri alarsınız və ona uyğun olaraq optimizə edərsiniz inşallah. Yəni bunu da yoxlamanızı tövsiyə edirəm. Arxa planda hazırda işləyən proqramları sizin üçün bağlayacaq. Və arxa planda işləyən proqramları bağlamaq üçün son funksiyamızda göstərim. Təhlükəsizlik, yəni güvənlik proqramına girirsiniz və burada hızı artır yazılır. Baxın sağ tərəfdə. Buna daxil olduğumuzda telefonun həm RAM-ını təmizləyir, həmçində burada arxa planda işləyən proqramları dayandırır. Baxın, gördüyünüz kimi 1.5 GB deyir. Hızı artır dediyimdə avtomatik arxa planda nə gərəksiz funksiya, proqram falan varsa, onları mənim üçün deaktivasiya edir. Və bir də onu göstərim, sürətli şəkildə bu hissəni də diqqətlə izləyin. Əgər idarə etmə mərkəzində arxa planda lazımsız şeylər açıqsa, misal üçün Bluetooth istifadə etmirsiniz, bağlayın. Konumdur, istifadə etmirsiniz, bağlayın. Və yaxud da burada sinxronlaşdırma falan da ola bilir. Bəzi telefonlarda sinx olaraq və yaxud da senkronizasyon olaraq keçir. Onu da belə bağlamanızı tövsiyə edirəm. Ümumiyyətlə istifadə etmədiyiniz nə varsa, burada bağlı saxlayın. Boş yerə həm oyunu dondurur, telefonun enerjisini tez bitməsinə gətirib çıxardır. Və ikinci olaraq diqqət etməli olduğunuz şey telefonun yaddaşının və RAM-ının təmizliyidir. Gəlin elə sürətli şəkildə bunu da göstərim. Telefon haqqında bölümünə daxil olursunuz və burada depolama bölümünə keçid edirsiniz. Bura tam yükləndikdən sonra telefonunuz sizə nə qədər yaddaş dolub və nə qədəri boşdur onu göstərəcək. Baxın, məndə 42 GB kullanıla bilir, yəni 42 GB boşdadır deyir. Amma mümkündürsə bundan daha çox saxlayın telefonunuzda. Yəni mənim telefonum 128 GB-dir. Nə qədər çox boş yer saxlasanız telefon üçün o qədər yaxşı olacaq. Digər proqramlar sürətli şəkildə işləyəcəkdir. Silə bilsəz, yaddaş təmizləyə bilsəz, həftəlik olaraq, aylıq olaraq telefonunuzda vaxt ayırın və gərəksiz şeyləri telefonunuzdan silin. Bunun üçün bizim belə videomuz var. Sağ üstə qoydum. Buradan daxil olub izləyə bilərsiniz. Yəni yaddaş təmizləmək üçün videomuz var. Narahat olmayın, baxa bilərsiniz. Az öncə RAM təmizliyi də dedim. Bəli, telefonunuzun RAM-ı da təmiz qalmalıdır. RAM-ın təmiz qalması üçün o qədər şey etmənizə ehtiyac yoxdur. Sadəcə mütəmadi olaraq az öncə göstərdiyim kimi təhlükəsizlik proqramında hızı artır bölümünü aktiv edin. Arxa plandakı proqramlar bağlansın və buradan təmizləyici bölümünə də tez-tez girin ki, arxada lazımsız keçləri, yəni RAM-dan təmizləyək. Yəni bunu da istifadə etmənizi tövsiyə edirəm. Baxın, 151 MB təmizlədi. Düzdür, az öncə təmizləmişdim. Ona görə belə oldu. Mütəmadi olaraq bu proqramları istifadə etmənizi tövsiyə edirəm. Mənim fikrimcə bunlar da RAM-ın təmizliyinə kömək ola bilər. Və üçüncü diqqət etməli olduğumuz məsələ də budur ki, telefonun temperaturuna diqqət etməkdir. Yəni PUBG falan oynayarkən telefonunuza bu formada kablolar taxırsınızsa, bu kablolar telefonu qızdıra bilər və əlavə olaraq da PUBG oynadığınız mühitə də diqqət edin. Yəni otaq istidirsə və yaxud da günün altında falan oynayırsınızsa, bu da telefonun isinməsinə səbəb olacaq. Donmalar, az öncə qeyd etdiyim o səslərin gəlməsinə səbəb olacaq. Yəni biz o səslərə iynə vurma səsləri deyirik. Yəni dəhşət şəkildə o səslər gələcək. Telefonunuz çox isinsə, mümkündürsə bu kablonu buradan çıxardın və o formada oynayın və fərqi özünüz görəcəksiniz. Ümumiyyətlə oyun oynadığınızda çalışın telefon kabloda taxılı olmasın və isindiyin görürsünüzsə də bir
bir müddət oyundan çıxın, biraz soyusun, daha sonra yenidən daxil olub oynaya bilərsiniz. Yəni isinmə donmanın birinci səbəbidir. Gəlin son olaraq, yəni dördüncü olaraq az öncə qeyd etdiyim, yəni videonun əvvəlində qeyd etdiyim proqramı göstərək və bunu necə telefonumuzda ayarlamaq olar, FPS-i necə artırmaq olar göstərim. Videonun əvvəlində qeyd etdiyim kimi effektivliyi çoxdur, diqqətlə izləməyinizi də tövsiyə edirəm. Bəli, ilkin olaraq Google Play Store-a daxil olub Shizuku və yaxud da Suzuki deyilən bu proqramı yükləməlisiniz. Tam bilmirəm adı necə deyilir. Siz elə Suzuki yazsaz avtomatik olaraq ən üstə çıxacaqdır. Baxın, gördüyünüz kimi Suzuki yazdım və ən üstə çıxdı. Yəni bu proqramı yükləyəsiniz. Shizuku olaraq da deyilə bilər. Yəni tam deyə bilmirəm mən bunu. Bunu yükləyəsiniz. Daha sonra bunun üçün müəyyən ayarlar var. Gəlin bunları göstərim. Baxın, telefonunuzda daxil olacaqsınız ayarlara və ayarlarda ən üstdə telefon haqqında bölümündən MIUI versiyasının üstünə bir-iki dəfə klik edəcəksiniz. Aşağıda artıq bir gelişdiricisiz yazılana qədər buraya tıklamalısınız. Tıkladıqdan sonra İkinci olaraq bildiriş məsələsi var. Elə burada ayarlardan biraz aşağı sürüşdürüb bildirimlər və kontrol mərkəzi bölümünə daxil olub bildirim çubuğu bölümünə keçid etmək lazımdır. Yəni diqqətlə sırayla etsəz tapacaqsınız. Ayarlarda axtarış verərək də tapa bilərsiniz. Buradan Android bölümünə keçid etməlisiniz. Əgər sizdə MIUI seçilidirsə, mütləq bunu Android edin ki, az öncə qeyd etdiyim proqram işləməyəcək bununla. Və bundan sonra telefonunuza Mi hesabı açmalısınız. Deyəcəksiniz, bunları niyə etdirirsiniz? Əslində bunlar FPS-in artırmasına kömək olmur, amma az öncə qeyd etdiyimiz Suzuki proqramının işləməsi üçün bunlar mütləq lazımdır. Gəlin elə buradan MIUI hesab bölümünə keçidəcək və buradan telefon nömrənizlə, Google hesabınızla mütləq bir ədəd Xiaomi hesabı və yaxud da MIUI hesabı açın ki, bu proqram sizin üçün işləsin. Və bunları etdikdən sonra gəlin indi keçək az öncə qeyd etdiyim Suzuki və yaxud da Shizuku proqramımıza və bunu düzgün şəkildə PUBG üçün konfiqurasiya edək. Bəli, proqrama bu formada daxil oldum. Az öncə qeyd etdiyim ayarları mütləq edin. Əgər etməsəz üstdə bildiriş olaraq qırmızı sizdə yazılacaq ki, filan ayarı yerinə yetirməmisiniz. Daxil olun, o ayarları yerinə yetirin. Burada ortada eşləşdiriliyor yazısı var. Bunun üstünə klik edəcəksiniz. Baxın, az öncə qeyd etdiyim xətaları burada da verə bilir. Daha sonra buradan gelişdirici seçənəkləri bölümünə keçid edirsiniz. Az öncə qeyd etdiyim kimi gelişdirici seçənəklərin açma üsulunu göstərdim mən sizə. Buradan biraz aşağı sürüşdürürsünüz və burada USB hata ayıqlama, daha sonra kablosuz hata ayıqlama bu funksiyaların hamısını aktiv edirsiniz. Baxın, belə bir şey gələcək. Gözləyəcəksiniz. Buradan quş işarəsini tamamlayacaqsınız və aşağıdakı saniyə bitdikdən sonra tamam düyməsinə klik edəcəksiniz. Bəli, tamam düyməsinə klik etdikdən sonra USB hata ayıqlama açıldı və kablosuz hata ayıqlamayı da aktiv edirsiniz. Onun da altında USB hata ayıqlama güvənlik ayarlar yazılıb. Bunu da aktiv edirsiniz. Yenə burada da bir-iki dənə sual verəcək. Tam təsdiqləmənizi gözləyəcək. Tam təsdiqləyin ki, işləsin bu da. Buradan sonrakına klik edirsiniz və buradan 3-4 dəfə qəbul etməyinizi istəyəcək sizdən. Baxın, yenə soruşur izin verilsinmi? Yenə buradan qəbul etə klik edirsiniz. Bir müddət gözləyir və avtomatik olaraq açılır. Bunları açdıqdan sonra yenə Shizuku, yəni Suzuki uygulamasına, proqramına qayıdın və yenə gelişdirici seçənəkləri olaraq seçib biraz aşağı çəkin və burada kablosuz hata ayıqlama bölümünə keçid edib ən aşağıda eşləşdirmə kodu ilə cihazı eşləşdirin yazılacaq. Bu bölümə klik etdikdən sonra Shizuku proqramı sizə buradan bir bildiriş yeri göndərəcək. O bildiriş yerinə aşağıda yazılan kodu əzbərləyib və yaxud da ekrandan baxa-baxa yazırsınız. Avtomatik olaraq biraz gözləyəcək və məndəki kimi sizdə də yazılacaq. Baxın, Shizuku eşləşdirildi. Burada proqramın adı görünür. Yəni məndə burada cihaz qoşulu olduğunu göstərir və burada Shizuku proqramının adı çıxdısa, yəni eynən məndəki kimi gəlirsə, daha sonra gəlin buradan qayıdın Shizuku proqramına və aşağıda baxın başlat yazılıb ən aşağıda. Buna klik edin və bu formada kodlar falan gələcək. Bunlar gəldikdən sonra özü avtomatik atacaq ən yuxarı. Baxın, gördüyünüz kimi Shizuku çalışıyor yazılıb. Yəni bu yazını gördükdən sonra tam arxayın ola bilərsiniz ki, proqram açıldı. Müəyyən xətalar da verərsə aşağıda kommentlər bölümündə yazarsınız. Mən sizə köməklik göstərərəm inşallah. Və bu açıldıqdan sonra arxa plandakıların bağlamayın. Elə bunlar arxa planda açıq qalsın. Yenə gəlin buradan Google Play Store-dan bir ədəd də proqram yükləməliyik. Proqramın elə adı 90 FPS-dir. Yəni 90 FPS yazaraq yükləyə bilərsiniz. Baxın, gördüyünüz kimi PUBG 90 FPS yazdım. Bu ikinci çıxan proqramdır. Yəni Temu'nun loqosuna da oxşayır kənardan baxdıqda. Yəni bunu yükləyirsiniz. Elə buradan aç düyməsinə klik edirsiniz. Ən son mərhələmiz budur. Çox rahatdır. Burada da gördüyünüz kimi müəyyən reklamlar çıxa bilər. Reklamın çıxmasını gözləyin və X düyməsinə klik edin və avtomatik proqramı atacaq. Gördüyünüz kimi proqram açıldı. Buradan oxla göstərdiyim bu yerə klik edin. Daha sonra bizə lazım olan ayarlar buradadır. Baxın, ən üstdə ortada qlobal yazılıb. Qlobal versiya oynayırsınızsa qlobalı seçin.
Elə ən sadə şəkildə buradan 60 FPS verirsə telefonunuz, 60 FPS-i aktiv edin. Yəni gücü çatacaqsa 60-ı seçin. 120-yə belə gücü çatacaqsa onu belə seçə bilərsiniz. Mən buradan 60-ı seçirəm. Yenə bir reklam atacaq mənim burada qarşıma. Bu reklamı da sonuna qədər izləyib X düyməsinə klik edəcəm. Baxın gördüyünüz kimi Temu reklamı gəldi. Bu reklamı gözləyirsiniz. Sağda və ya solda X işarəsi çıxır. Ona klik edirsiniz və burada aşağıda mavi rəngdə, göy rəngdə yazılan yerə klik edib oyunu başladırsınız. Bu formada başladıqdan sonra oyun avtomatik olaraq bu proqramın funksiyalarına konfiqurasiya olmuş olacaq. Belə bir şey gələcək. İzin ver düyməsinə klik edin ki, düzgün şəkildə istifadə ola bilsin. Baxın buradan izin verin, hamısını aktiv edin ki, düzgün şəkildə işləsin. Bəli, burada gördüyünüz kimi PUBG-də qrafiklər bölümünə girdiyinizdə fərqi görəcəksiniz. Yəni burada proqram tam şəkildə işlədiyi buradan görünür. Yəni tam şəkildə burada var. Əlavə olaraq da onu qeyd edim ki, proqram sizin üçün burada düzgün ayarlamaları edib. Tövsiyə edirəm ki, çox burada ayarları qarışdırmayın və yaxud da dəyişdirməyin. Bu formada ilə qalsın və bununla FPS-in fərqini görəcəksiniz. Mənim fikrimcə inşallah bu video sizin işinizə yaramışdır və siz də bu proqramı aktiv edərək istifadə edə bilmisiniz. Tövsiyə edirəm ki, proqramı qurduqdan sonra oyunu birbaşa oynayın, yoxlayın ki, sürəti artdı yoxsa yox. Mən indi burada girmirəm çünki bu formada, yəni ümid edirəm ki, bu proqram sizin üçün faydalı olmuşdur. Yəni FPS-iniz artmışdır. Videomuz bu qədər idi. İnşallah bunun kimi faydalı videolarımızın davamı gələcək və siz də bu formada FPS-i artıra bilməmisinizsə bu proqramla və yaxud da hər hansı bir xəta yaşamısınızsa, aşağıda kommentlər bölümünə yazın. Biz oradan sizə köməklik göstərəcəyik. İnşallah az öncə qeyd etdiyim kimi bunun kimi faydalı videolarımızın davamı gələcək. Aşağıdan kanalımıza abunə olub, videomuza like atıb, bildiriş zəngini aktiv edərək bizlərə dəstək ola bilərsiniz. Gələcək videolarımızda görüşərik. Sağ olun, salamat qalın.